Sonuncu dəfə biz 2014-cü ilin yanvar ayında toplaşmışdı belə bu zalda Azərbaycan Vətəndaş Cəmiyyətinin Azərbaycanda Vətəndaş Cəmiyyətinin çağdaş durumu, dəyişikliklər üçün nə etməli mövzusunda 19 aprel tarixində Beynəlxalq Mətbuat Mərkəzində forum keçirilib. Azərbaycanda qeyri-hökumət təşkilatlarının və medianın durumu, Vətəndaş Cəmiyyətinin Müdafiə Komitəsinin təşkil etdiyi Azərbaycanda Vətəndaş Cəmiyyətinin çağdaş durumu, dəyişikliklər üçün nə etməli forumunda müzakirəyə çıxarılıb. Müzakirələrdə onlarla QHT və KİV nümayəndəsi, Prezident Administrasiyasının İctimai-Siyasi Məsələlər Şöbəsinin əməkdaşı, Norveç və İsveçin səfirləri və bir sıra beynəlxalq təşkilatların nümayəndələri iştirak ediblər. Təqdimatda həm QHT, həm də KİV-lərin son illərdə yaşadığı problemlər, onların həllini çətinləşdirən əsas hüquqi bariyerlər və tənzimləyici orqanların yaratdığı maneələrdən bəhs olunub. Çıxışlarda Vətəndaş Cəmiyyəti institutlarının durumu, inkişaf perspektivləri, bu perspektivlərə müxtəlif istiqamətlər çərçivəsində baxışlar açıqlanıb. Tədbirdə çıxış edən hüquqşünas Ələsgər Məmmədli, Azərbaycanda son illərdə edilən düzəlişlərin Avropa İnsan Hüquqları Konvensiyası və Azərbaycan Konstitusiyası ilə ziddiyyət təşkil etdiyini diqqətə çəkib. Dünyanın İnzibati Qətələr Məcəlləsi ilə bağlı məqamdır. Biz gözləyirdik ki, İnzibati biraz yeni anlayışlarla, çünki inzibati xətalar məcəlləsi. İnzibati xətalar məcəlləsi yeni qəbul olunduğu üçün burada xüsusilə məhdudlaşdırıcı normalar biraz daha liberallaşacaq. Norveç və İsveç səfirləri ölkədə vətəndaş cəmiyyətinin fəaliyyəti ilə bağlı son zamanlar müsbət irəliləyişlərin olduğunu deyib. Stat, ümid edirik ki, bu irəliləyişlər davam edəcək və vətəndaş cəmiyyətinin fəaliyyəti daha da genişləndiriləcək. Rasional İnkişaf Cəmiyyətinin rəhbəri Şəhla İsmayılova ölkədə QHT-lərin çox ağır şəraitdə fəaliyyət göstərdiyini bildirib. Hazırda fəaliyyətdə olan QHT-lər yalnız şəxsi fədakarlıqları nəticəsində fəaliyyət göstərir. Biz vətəndaş cəmiyyətinin fəaliyyəti deyəndə əslində bir neçə müstəvidə baxmalıyıq. Birincisi sözsüz ki, hüquqi müstəvidir. Bunu da çox gözəl, ətraflı, dolğun məlumatla əlsiyyət vəcizdir. İkinci müstəvi elə hüquqi müstəvidən irəli gələn müstəvidir ki, bu da maliyyə dayanıqlıdır. Biz hamımız etiraf edə bilərik ki, qeyri-hökumət təşkilatlarının son ikildə olan maliyyə durumu olduqca acınacaqlıdır. Daha sonra forumda siyasi məhbuslar məsələsi müzakirəyə çıxarılıb. Siyasi məhbusların bir qismi həbsdən azad edilib. Ümid edirik ki, həbs olunan qalan siyasi məhbuslar da azadlığa qovuşacaq. Nəhayətdə Azərbaycan siyasi məhbussuz ölkə olacaq və insanlar daha siyasi mülahizələrlə həbs edilməyəcək. Hüquq müdafiəçisi Arzu Abdullayeva bildirib. Prezident Administrasiyasının İctimai-Siyasi Məsələlər Şöbəsinin əməkdaşı Gülsel Səfərova ölkədə insanların siyasi mülahizələrlə həbs edilmədiyini və siyasi məhbusların olmadığını deyib. Bu zaman müzakirələrdə iştirak edən Amnesty International tərəfindən vicdan məhbusu elan edilmiş Əvəz Zeynalı və Hilal Məmmədov etiraz edib. Konstitusiya Araşdırmaları Fondunun rəhbəri Əli Məmməd Nuriyev QHT və mediaya qarşı münasibətin dəyişdiyini deyib. Onun sözlərinə görə, QHT liderlərinin və media təmsilçilərinin həbsdən azad edilməsi davam edəcək. Tədbirin moderatoru Azərbaycan Demokratiya və Rifah Hərəkatının rəhbəri Qubad İbadoğlu Vətəndaş Cəmiyyəti institutlarının mövcud durumunu dəyərləndirərək bu forumu hakimiyyətin Vətəndaş Cəmiyyəti institutları ilə əməkdaşlığı üçün yeni şans və dəyişikliklər üçün start adlandırıb.